Elbette bu 10 Noyabr 2020. yılda imzalanmış üç tərəfli saziş faktiki olarak Azerbaycan'ın Qarabağ'ın əsas hissəsini işğaldan azad edilir. Düzdür, bu 10 Noyabr sazişini de müəyyən qədər tənqid edən insanlar da var, müəyyən politologlar var, müəyyən blogerlər var. Ama ben hesab edirəm ki, bu büyük qələbəydi. Yani, düzdür, biz tam ərazi bütövlüyümüzü təmin edə bilməsəydik. 30 il necə deyərlər, işğalda olan torpaqların əsas 84%-ə yaxın hissəsini biz işğaldan azad elədik. Bu büyük qələbəydi. İkincisi de bu yaxınlarda fikir verdinizsə, həmin bəyannamaya uyğun olarak Laçın şəhəri işğaldan azad olundu. O cümlədən kəndlər işğaldan azad olundu və Laçın koridorunun boşaldılmasına əlaqədar qərarlar qəbul olundu. Artıq işlər gedir. Və ikinci Laçın yolu açıldı ki, deməli, Ermənistanla Xankəndi arasında münasibətlər hələlik qalsın. Düzdür, hələlik o yolun açılmasının strateji əhəmiyyəti nəzərə alaraq orada kimin nəzarət mexanizmini həyata keçirməklə dəqiqləşdirməyib. Mənim aldığım məlumatı bir hələlik olaraq Rus sürməlamları nəzarət edirlər. Amma mən hesab edirəm ki, Laçın dəhlizindən fərqli olaraq biz orada özümüzün həm sərhəd xidmətimizi, həm də gömrük xidmətimizi qoymalıyıq ki, Xankəndinə gəlib gedən bütün nə var, hamısı nəzarətdən keçirilsin ki, orada silah sursat və digər, yəni Qarabağ vətəndaşı olmayan insanların orada gəlib getməsində problem olmasın. Yəni problem yaranmasın o cəhətdən ki, biz onları yoxlaya bilək, imkanımız olsun. Yox, əgər Rusiya sülhməramları yalnız ona baxacaqsa, əlbəttə onun Laçın dəhlizindən heç bir fərqi olmayacaq. Bu yolun çəkilməsinə də niyə getdilər? Getdilər ona görə ki, bizə Zəngəzur dəhlizi çox vacibdir. Zəngəzur dəhlizinin açılması həm Orta Asiya, Çinlə bizim əlaqələrimizi genişləndirəcək, Avropa ilə, həm də ki, bizim Naxçıvanla birbaşa əlaqəmiz olacaq. Həm avtomobil yolu, həm dəmir yolu və s. bunlar həyata keçiriləcək. Ona görə də mən hesab edirəm ki, dövlət başçısı Cənab-ı İlham Əliyevin apardığı siyasət bu sahədə çox önəmlidir. Çünki bu dəfə çox tənqidlər gedirlər ki, biz o hətta bu yaxınlarda mən fikir verdim, Hikmət Hacıyev də qeyd elədi ki, biz Xankəndini də ala bilərdik, heç bir problem yox idi və s. Bilirsən, elə siyasi məsələlər var ki, biz onları bilmirik. Hansı danışıqlar gedir, necə alınır və s. Ala bilərdik, heç bir problem yox. Xankəndini də, Xocalını da, Xocavəndi də, Ağdərəni də və s. də. Amma bu neyini nəticələnə bilərdi? Əlbəttə, bunun nəticəsini də hiss eləmək lazımdır ki, müəyyən problemlər bizim üçün yarana bilərdi. Amma belə indi yavaş-yavaş indi Laçın təmizlənir. Laçın yolu Azərbaycana keçir, dəhliz Azərbaycana keçir. İndi Zəngəzur yolunun açılması çox vacibdir. Və yavaş-yavaş bu məsələlər də öz həllini tapacaq. Düzdür, çox sülh sazişindən danışırlar ki, sülh sazişi imzalanmalıdır və s. Amma mən hesab edirəm ki, nə qədər ki Ermənistan belə necə deyirlər, dolayısı yollarını qaçacaq sülh sazişindən müəyyən məsələlərdən, xüsusilə ərazi bütövlüyünün tanınması məsələsi, sonra sərhədlərin delimitasiya, demarkasiya məsələsi həll olmasa sülh sazişi imzalanan deyil. Bu məsələlər birinci həll olmalıdır. Ermənistan da bunu həll eləmək istəmir. Gedir də vaxtı uzadır ki, görək məsələlər necə qurtaracaq. Rusiya-Ukrayna müharibəsi nə ilə nəticələnəcək? Rusiyanın vəziyyəti necə olacaq və s. Amma mən hesab edirəm ki, bu məsələlər hamısı öz həllini tapacaq. Yəni biz ərazi bütövlüyümüzü tamamilə bərpa edəcəyik, sərhədləri bərpa edəcəyik və bu məsələdə elə bir ciddi problem mən görmürəm. Düzdür, Ermənistan yenə də başlayır. Mən dünən baxıram o yolun açılışında çox böyük cəmxışanda deyirlər ermənilər ki, biz yol açmışıq. O yolu da faktiki olaraq Azərbaycan Dövlət Partisinin razılığı əsasında o iş həyata keçirildi ki, problem yaranmasın. Nə qədər ki Xankəndində Azərbaycanın bayrağı qalxmayacaq, Azərbaycanın milli valyutası bir valyuta kimi istifadə olunmayacaq, ona görə o torpaqları hələlik biz özümüz ki, saya bilmərik. Yəni bunlar müəyyən qədər buna vaxt lazımdır. Onlar da öz həllini tapacaq. Amma müəyyən qədər səbirli olmaq lazımdır. Bilirsən, tənqid eləmək çox rahatdır. Mən də tənqid edirəm. Mən də istəyirəm ki, Xankəndi, Xocavənd, Xocalı, Ağdərə bir gün bizdə olsun və s. Amma
Elə qüvvələr var ki, bunu istəmirlər, bunun əleyhinədirlər. Erməni lobbisi var, Rusiya dövləti var, Rus dövləti hələ çıxmıyor ki, Ukraynanın faktiki görsün nə qədər olub. Bunlarla müəyyən qədər müəyyən məsələlər var ki, razılaşdırmağa məcburuq və s. Yəni, bunları anlamaq lazımdır. Amma hesab edirəm ki, bu siyasi cəhətdən atılan addımlar hələlik düzgün addımlardır və bu cürdə yavaş-yavaş biz öz torpaqlarımızı qaytarmalıyıq. İqtisadi cəhətdir. Bu torpaqlar təxminən azad olmuş ərazilərdə 1 milyon kvadrat metrə yaxın istifadə olunmamış torpaqlar var idi. Mən sizə deyim, Cənab Prezident də bir neçə dəfə qeyd edim. Misal üçün, Ermənistan taxıldın 60%-ni o torpaqlardan götürürdü. Əkirdi, biçirdi, ərza buğdası və s. Hal-hazırda bizimkilər artıq başlayıblar. Orada bu işlər görülüb. Həm kənd sərfatı sayəsində, həm sənaye sayəsində. Orada sənaye parkları tikilir, həm Ağdamda tikilir, həm Cəbrayıldə tikilir. Bilirsiniz ki, hava limanları tikilir, Zəngilanda, Laçında və s. Bunlar hamısı istifadəyə verilir ki, yəni böyük işlər görülür. Bizim əsas məqsədimiz o olmalıdır ki, oraya əhalini köçürdə bilir. Nə qədər tez əhalini biz o sərhəd bölgələrinə, Laçına, Kəlbəcərə, Qubadlıyə, Zəngilana köçürə bilsək, əhali orada məskunlaşsa, ondan sonra orada o təsərrüfatı inkişaf etdirmək çox rahatdır. Bilirsiniz o Kəlbəcər zonası, ümumiyyətlə o zonalar həm də böyük turizm zonasıdır. Kəlbəcərin elə içdi suyu, sonra orada bilirsiniz, qızıl yataqları var və s. Yəni, o çox geniş, necə deyərlər, belə ehtiyatlara malik olan bir bölgədir, Qarabağ bölgəsi. Onların hamısından istifadə olunacaq, artıq istifadə olunmağa başlayıb. Sənaye parkları artıq Ağdamda təməli qoyulub, istifadə verilib. Cəbrayılda təməli qoyulub, yavaş-yavaş tikintiləri gedir və s. istifadə veriləcək. Yəni, böyük planlar var. Hər bir rayonun, misal üçün, özünün arxitektura komitəsi tərəfindən planı yaradır. Təsdiq olunur. O plana uyğun da orada tikinti işləri həyata keçirilir. Əsas bayaq qeyd edim ki, əhalinin oraya köçürülməsidir ki, biz çalışmalıq ki, o əhalini oraya köçürülür. Bu yaxınlarda bir informasiya getdi, Şuşaya əhali artısı 2040-cı ilə qədər deyirlər köçürülür. Əlbəttə mən onu qəbul eləmirəm. 2040-cı ilə qədər hələ 18 il var. 18 il müddətində mən inanmıram ki, Şuşada bütün məsələlər öz əlini tapmasın. Şurada əhalidə köçürüləcək, orada tikintilər də qutaracaq. Bəli, rahatdır. Yəni, ora diqqət çox böyükdür. Azərbaycan dövlət başçısı faktiki olaraq elə bir ayı olmuş ki, oraya getməsin. Və gedən tikinti işlərinə tanış olmasın, göstərişlərinə verməsin və s. Kifayət qədər vəsait alınır. Öz də siz təsəvvür edin ki, biz orada gördüyümüz işlər büyüm. Biz heç bir xarici maliyyə qurumundan, xarici dövlətlərdən vəsait götürməmişik. Hamısı Azərbaycanın dövlət büdcəsi hesabına həyata keçirilir. Yəni, öz vəsaitimiz hesabı. Özü də Cənab Prezidentin dediyi kimi, orada o dövlətlər çalışır ki, 44 günlük müharibədə Azərbaycanı müdafiə edib. Kəran dövlətdən ora buraxılmır. İstəyənlər kifayət qədər çoxdur, yatırım qoymaq istəyənlər var, investisiya qoymaq istəyənlər var, amma dövlət başçısı deyib ki, kim 44 günlük müharibədə Azərbaycanın yanında olubsa, biz onlara bütün şəraiti yaradacaq. Onların da əsas birinci yerdə əlbəttə Türkiyə dövlətidir. O yolların çəkilməsində, o mən deyərdim ki, müəyyən sənaye sahələrinin, obyektlərinin tikintisində o Türkiyə dövləti iştirak, yaxından iştirak edir və mən sizə deyim ki, ümumiyyətlə Türkiyə dövləti ilə bizim imzaladığımız Şuşa bəyannaməsi həm Türkiyə üçün, həm Azərbaycan üçün böyük əhəmiyyət kəsb edir. Türkiyə dövləti faktiki olaraq o bəyannaməyə uyğun olaraq Azərbaycanın təhlükəsizlik qarantıdır. Yəni, Azərbaycana sabah hansısa bir dövlət nəsə hücum eləmək istəsə və ya Azərbaycan torpağını zəbt eləmək istəsə, qarşısında Türkiyə dövlətini görəcək. Çünki biz artıq o müqavilələri imzalamışıq. Deməli, müqavilələr həm Azərbaycan, həm Rusiya, həm Türkiyə parlamentdə ratifikasiya olunub, qüvvəyə minib. Ona görə də bu çox ciddi bir sənəd olduğu üçün Azərbaycan Türkiyə faktiki olaraq bir millət, iki dövlət kimi fəaliyyət göstərirlər. Həm hərbi sahədə böyük uğurlarımız var, bir yerdə işləyirlər, həm sənaye, həm digər sahələrdə. Yəni, faktiki olaraq beynəlxalq aləmdə də həmişə həm Azərbaycanı fikir versə, dövlət başsa, Erdoğan olmayan yerdə, Erdoğan'da Türkiyəni müdafiə edir, dövlət başını müdafiə edir, o cümlədə İlham Əliyev olmayan yerdə, Erdoğan həmişə Azərbaycanı İlham Əliyevi müdafiə edir. Bu çox böyük
qələbədir bizim üçün. Yəni, gələcəkdə ümumiyyətlə bu Türk Dövlətlər Birliyinin təşkilatının genişlənməsi, Orta Asiya dövlətlərinin, digər Türk dövlətlərinin daxil olması üçün çox ciddi işlər həyata keçirilir. Bu ardıcıl gedəcək və vaxt gələcək ki, biz istəyəcək ki, deməli, Avropa Birliyi kimi böyük bir birlik də Qafqazda yaranır. Mən də nəyə qeyd eləmək istəyirəm? Bir də, ümumiyyətlə, bu Qarabağın əlaqədar olaraq. Əlbəttə, orada görüləcək işlər kifayət qədərdir. Kim deyirsə, bunu 1 ilə, 2 ilə, 3 ilə biz əmələ getirə bilərik. Bu qeyri-mümkündür. Orada ola bilər 10 illərin işlər gedəcək ki, o, deməli, bölgənin tamamilə inkişafı üçün həm evlərin tikintisi, həm iş yerlərinin açılması, həm sənaye parklarının, sənaye məhəllərinin yaradılması, yolda infrastruktur layihələridir və s. Biz haradasa 1-2 ay burdan qabaq Şuşada İqtisadi Siyasi Sənaye və Sahibkarlıq Komitəsinin geniş bir icrasını keçirdik. Sonra da gəzdik, baxdıq ümumiyyətlə orada gedən işlərə, vəziyyətə və s. Həm də gedəndə o çəkilən yola baxdıq, Zəfər yoluna və s. Amma mən hesab edirəm ki, ümumiyyətlə o zonada bu müharibə qutaran sonra 2 il ərzində 2 dövlət qurumu çox yüksək səviyyədə iş görür. Bunlardan biri avtomobil yolları şirkətidir, ikincisi də Azərenerjinə, deməli, Azərişıq şirkətləridir. Mən sizə deyim, Azərenerjinə Azərişıq şirkətləri elə yerdən, misal üçün, elektrik xətləri keçirdiyiblər ki, xayalıqlardan, meşələrin arasından və s. Özü də qışda da işləyiblər, mən baxdım ora. Deməli, çox, mən deyim ki, qəhrəmanlıq göstəriblər buna. Yəni, çox ciddi iş görürlər. Yəni, mən belə hesab edirəm ki, bütün dövlət qurumları bu səviyyədə işlərini qurmalıdır ki, yəni o zonada heç bir problem olmasın. Çünki 2022-ci il üçün cənab prezident bu zonanın inkişafını prioritet elan edir. Yəni orada biz hər şey etməliyik ki, əhalinin köçüb yaşaması üçün heç bir problem qalmasın. Onun suyudur, qazıdır, işığıdır, yollarıdır, iş yeridir, hamısı öz həllini tapsın. Yəni bu çox, bizim üçün çox vacibdir.